Veyahut da mala dövlətə bağlanır, onun qulu olur. Veyahut da arvada bağlanıb onun arvadın qulu. Bağlandığı üçün qulu olur. İmteyimin rahime ola bilər. Əslində də kişi şeyiddir. Şeyid nədir? Ağa. Amma bağlandığı üçün nökər olur. Bağlandığı üçün onun nökərinə çevrilir. Yəni burada sual ortaya çıxır. Kimsə dinara, dollara, dirhəmə səcdə eləmir dinəyə görə qula adlandırılır qəlben bağlandığına görə. Bu birinci, ikinci nə gəlir? İkinci Allah Taala bağlandığı ilə insana əzab verir. Çünki qəlb evi Allahı sevmək üçün, Allahı tanımaq üçün yaradılan bir evdir və kim ora başqasını daxil edərsə Allah Taala o bağlandığı ilə insana əzab verir. Elə əzabı orada olur. Çox misallar gətirmək olar. Məsəl üçün ola bilər maşın. Maşın insanın bir yerdən başqa bir aparan vasitədir. Amma insan da var artıq onun quluna çevirilib. Hər axşam maşını sürür. Yəni bu maşın buna xidmət etmək əvəzinə bu maşının xidmətinə çevrilib. Və belə də qəlbinə daxil etdiyi üçün sonra nə olur? Tez-tez xarab olur və yaxud da vurur. Hadisələr, avariyalar və yaxud da binanın başından üstünə atırlar, cızılır, maşın cızılanda da maşın cızılmır, ürəy cızılır. Xəstəliklər, şəkər, təzyiq, demə fikr verin, sadəcə bir dən düsturu, formulanı insan düzgün qarşılaması nə qədər insanı rahat edir. Həm dini tərəfdən onu islah olmasına səbəb olur, həmçinin dünyavi tərəfdən, yəni insanların istədiyi, məgər bu deyilmi? Əlo yəni, həmen xoşbəxtdir demə. Ona görə Həsən bəzə rəhimlə Allah buyurur ki: "İc'al hemmeka hemmen vahid, hemme'l məat." Disandi bütün dərdlərini bir dərd elə. Bütün dərdlərini bir dərd elə, o da axirət dərdir. Ona görə sələflərdə də elə bu idi. Axirət dərdi olduğu üçün hər bir məsələdə onlar axirətə qaytardılar. Adi körpünü üstündən keçir, siradı xatırlayırdılar. Hamamda kimir qaynar suyun altında birisi ağlayır. Və sonra soruşurlar: "Sən ağladan nədir?" Və deyir ki: "Ayə yadıma düşdü. Hec surəsində bir ayə var: "Yusabu min fawqi ru'usihimul hamim." Di, onların di başına qaynar su töküləcəkdir. Yəni fikirlə insanlar hər bir şeydə axirəti xatırlayır. Yəni onları çünki onları düşündürən yəni axirət idi. Və axirət də olduğu üçün və Allah Taala onlar üçün asanlaşdırırdı. Hər tərəfli. Və hətta müsibət gələndə də, deməli, insanın həm islah olmasına səbəb olur. Və müsibət gəlirsə, müsibəti, yəni gözəl qarşılamasına səbəb olur. Çünki bu insanın umacağı yer var. Nəcib Allah Taala e, Nisalar surəsində də buyurur ki: "İntakunu ta'lemun fa innahum ya'lemun kama ta'lemun." Yəni siz ağrı çəksəniz də, onlar da ağrı çəkirlər. Döyüşdə qılınc yarası, yarası, nizə və ya ox yarası bu baxımdan eynisiz. Amma sizin fərqiniz nədir? "Vatarucun min Allah mele'arucun." Onların ümid etmədiyini siz Allahdan ümid edəcəsiniz. Deməli, insanın axirətə olan inancı və orada ümid eləməsi, demək o, üz verən bəlaqları, müsibətləri, ağrılar yüngülləşdirir. O məkafir üçün əlbəttə ki bu bəladır. Və hər hansı bir bəla gəldiyi zaman daha da artır olur. Ölümlə bərabər olur, çünki onun umacağı yeri yoxdur. O ancaq dünyada yaşamaq istəyir. Axirətə inanmır. Amma mömin isə axirətə iman gətirdiyi üçün hər bir halı, yəni düzgün qarşılamasına müvəffəq olur. Həmin iman onu hər bir halda xoşbəxt olmasına, o sevinci saadəti qazanmasına yəni səbəb olur. Ona görə bu məsələ gərək, yəni hər bir insanda əsas, yəni gözünün qarşısında olmalıdır və o zəyif nədirsə onu artırmağa çalışmalıdır. Və insan bilsin ki, əgər problem varsa, özü özünə sual verərək bunu ortaya çıxarda bilər ki, problem axirət imandadır. Ümumiyyətlə deyə hər hamı deyə bilər ki, inanıram, amma həqiqi olaraq necə ki, ə, peyğəmbərimiz sallallahu alayhi ve sellem buyurur ki, insanlar deyə qiyamət günü ayaq yalın, çılpaq həşv olunacaqlar. Və Əşrəfə (r.a.) sual verir ki, əyrəsullar, kişilər və qadınlar yəni bir yerdə? Deyir, bəli. Bəs baxmayacaqlar? Deyir ki, yəni el-əmru raşətun min zalik, yəni iş, bu dəhşətli olacaq. Yəni onların yəni bu fikir heç ağıllarına belə gəlməyəcəkdi. Yəni gör nə qədər dəhşətli bir andır ki, yəni o, o məsələni insan unudur. Və həmin sənin alimlər də buyurur, ki, əgər həmen iman indi də olsa, indi də olmaz. Deməli, o həmin iman olmadığı üçün, yəni insanı günaha düşməsinə və günahda, yəni israr etməsinə səbəb olur. Ona görə axirətə iman məsələsi, yəni olduqca mühümdür. Deməli, qəlbin islahı, qəlb nə qədər, yəni düzəlir və ola bilər sözsüz ki, insana da təsir edən şeylər olur. Davranışlarda hər tərəfdə ola bilər. Yəni ticarət sahəsində ola bilər, qohumlar, yəni bu insan qarşılaşır, qonşular arasında qohumlar.